Paytaxt Tbilisi'deki Dimitri Qulova küçəsindəyik. Qeyd edim ki, küçədəki yeni tikililərdən birində güclü yangın baş verib. Hadisə yerinə Gürcüstan Fövqəladə Halların İdarə Olunması xidmətinin çox sayda yangın söndürmə briqadası, eləcə də Daxili İşlər Nazirliyinin əməkdaşları cəlb olunublar. Qeyd edim ki, yangın söndürənlər binadakı yangını söndürmək üçün yuxarı mərtəbələrdə pəncərələri sındıraraq binaya daxil olublar. Yangının elektrik naqillərində yaşanmış qısa qapanmadan baş verdiyi güman edilir.